Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakının Nobel prospektində dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Hadisə şahidlərinin Bakı üfsə verdikləri məlumata görə, prospektdə hərəkətdə olan 99441 dövlət nömrə nişanlı Hyundai markalı avtomobildə partlayış baş verib. Nəticədə avtomobildə olan 3 nəfər hadisə yerində keçinib. Hadisənin dəqiq təfərrüatı barədə hələlik heç bir məlumat yoxdur. Avtomobilin yüksək sürətlə maniyaya çırpılaraq parçalandığı ehtimal edilsə də, videoda partlayış baş verdiyi deyilir. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov Bakı üfsə hazırda hadisə barədə dəqiq məlumata malik olmadığını bildirib. O məlumatla bağlı araşdırma apardığını söyləyib.